Salam əziz dostlar və dəyərlilər, yeni videoda hər birinizi salamlayıram və bu gün də yeni bir mövzulu qarşınızdayam. Bu mövzu ayıl sənicə başlan mövzusudur. Ümumiyyətlə bir xanım tələbənin kommentaridə <coughs> üzür istəyirəm. Kommentaridə bir kommentini gördüm. Postda bir kommentarisini gördüm. Ə, və qərar aldım ki, bu mövzusu çəkim əsində bir il əvvəl Yatnı bir olma, bir yarma ola bilər. Bir ləvəl mən IELTS-in bir aylıq planını paylaşmışdım. Əlbəttə ki, o bir aylıq plan idi, amma bu dəfə mən IELTS-in 6 bacarığı üzrə necə hazırlaşa bilərik və necə başlayıb bilərik o haqqda danışacağam. Video uzun ola bilər. Ümid edirəm ki, bu video sizi sıxmayacaq və videodan yeterli məlumatları əldə etmiş olacaqsınız. Və bura da dinləmədir, oxumadır, yazmadır, danışıqdır, qrammatika və söz ehtiyatı, yəni 6 ə bazara üzrə mən izahatlar verəcəm və hər birini bir-bir izah edib sizə ekranda göstərəcəm ki, hansından necə istifadə eləmirəm, harda hansı linklərdən istifadə edəcəksiniz, onları da necə deyirlər aşağı yerləşdirəcəm. Başlayaq əsas məsələyə, başlayaq əsas bölmə olan mənə görə qrammatika bölməsinə. Çünki siz nə qədər lap A səviyyədə olsanız belə, B2 səviyyədə olsanız, C1 səviyyədə olsanız belə Sizin mənqidə qrammatikada boşluqlarınız olur və bu qrammatik boşluqlar bizə ayırsə necə deyək, bir barierə olur. Ümumiyyətlə başlayıram, necə hazırlaşmaq olar? Sizə bir cəld bir plan verəcəm və o planla siz rahat şəkildə necə deyirlər, hazırlaşacaqsınız. İkinci qrammatika haqqında danışmaq istərdim. Deyib belə deyim ki, qrammatika ümumiyyətlə qısa danışmaq istəyəcəm, çünki çox vaxtını almaq istəmirəm. Qrammatika üçün nə edəcəksiniz? Qrammatika üçün 5-6 sıfır cümlə strukturası, qrammatikası vardır ki, bizim bu IELTS writing task 2-də bizə çox lazım olur, həm də task-da, həm də speaking-lərdə çox lazım olur. Və modal fellər bölməsidir. Passive voice-ləridir. Yəni buna məçhul öhdə cümlələri deyirlər. If-lərdir, inversiyadır. Və necə deyim, who, when və sair və sair birləşmələrlə olan cümlələrdir. Bu cümlələr ümumiyyətlə bizə yazıda və danışıqda çox lazım olduğuna görə mən sizlərə məsləhət edə biləcəyim bir neçə sayt olacaq ki, onları aşağı yükləyəcəm və orada rahat şəkildə götürəcəksiniz. Yəni hazırlaşan zaman ilkcün çalışın ki, qrammatik bazanızı bir şəkildə çox güvətli şəkildə ə, sürətli şəkildə ə, necə deyim, formalaşdırın və bu qrammatik strukturaları bilməmiş yazını yazmayın. Yəni bunlar sizə əsas bal verəcək hissələrdir. Növbəti isə isə əsas məsələ isə Məsələn bu task 2 üçün idi. Task 1 üçün isə mənə verə biləcəyəm, məsəl edə biləcəyəm müqayisə operatorları olan cümlələr var. Hansılar ki, mən onu onsuz da e, writing-i izahlayanda sizlərə deyəcəm. E, Orda birlik yerləşdirəcəm. Halbuki həmin linkdə müxtəlif cümlə strukturaları var ki, onlardan istifadə eləyəcəksiz. Çünki task 1 elə bir bölmədir ki, orada müxtəlif cümlə strukturlarından müqayisə şəkildə istifadə etmək bizim balımıza təsir edəcək. Yəni bizim əslində qrammatikadan bildiyimiz budur. Amma qrammatika haqqında çox şeylər bölüşəcəm orada. Çalışın ki, onların hər birini etap-etap edin. Növbəti isə ən çox sevdiyim bölmələrdən olan listening bölməsi gəlir. E, listening bölməsi elə bir bölmətdir ki, bizim bazamız güclü olduqda e, biz orada müəyyən bir çətinliklərlə özdəşirik. E, ona görə də mən əslində listening və reading-i bir yerdə sizlər üçün izah etmək istəyirəm və listening və reading-i necə başlayacağam. Ümumiyyətlə mənim ən çox sevdiyim bir qayda var. 2 gün dəmisi bu hissələrə vaxt ayırmaq. Amma 2 gün eləməyəcəyik. Biz 10 gün, 15 gün, 20 gün dayanmadan readinglər eləyəcəyik. Amma 2 gün ərzində biz bunların bütün növlərinin, bütün strukturalarını, bütün hilələrini öyrənmiş olacağıq. Və çox vaxt mən eşidirəm ki, bəzi hallarda tələbələrlə 1 ay müddətində listening, reading ayrı keçirilir və bu normal bir haldır. Ə, yəni hər bir şəxsin öz şəxsi planı var. Buna hörmətlə yanaşmaq lazımdır. Amma mən şəxsən istənilən tələbəyə normalda 2-3 dərs ərzində listening və reading-i bitirirəm. Bəs sizə də məsləhətim odur ki, listening və reading-ə 2 gün vaxt qoysanız, bütün strukturlarını öyrənirsiniz və rahat şəkildə bitirirsiniz. Yaxşı, sual yarar. Bəs bunları hardan eləyəcəyik? Bir neçə sayt yerləşdirəcəm aşağı. Həmin saytlara daxil olaraq bütün tiplərlə bağlı, ə, necə deyim, məsələn, multiple choice tipinə bağlı hilələr veriləcək orada müəyyən testlər verəcək, onları elədikdən sonra artıq siz müəyyən bir alışacaqsınız və daha sonra e, necə deyim, müxtəlif Cambridge kitablarını istifadə edərək e, inchaf edəcəksiniz. Amma kitaba yox deyərək mən həmin kitabların onlayn formatlarını e, link şəklində yerləşdirəcəm. Starcamp saytı kimi bəzi saytlar vardır hansı ki, siz oradan həm reading, həm də listening bölməsini rahat şəkildə necə deyirlər, e, istifadə edə biləcəksiniz. Yəni listening readingi gözünüzə çox qorxutmayın, amma bir dənə məsələ var ki, listening və reading üçün təkcə biz hər hansı bir ə, strategiya, hər hansı bir hissə öyrənməyəcək və bunun üçün biz müəyyən qədər aşağı baza, aşağıdan bir bazamızı möhkəmləndirməliyik. Çünki bəzən tələbə upper səviyyədə olsa belə onun ə, dinləmə zamanı diqqətində problem olduğuna görə həmişə şey deyirəm şey ki, get serial izlə, müəyyən şeylər izlə ki, beyni ora fokuslandıra biləsən və əgər sizin leveliniz ümumiyyətlə aşağıdsa çalışıb BBC radiolardan, nə bilim BBC radiodan seriallar, müxtəlif seriallar, müxtəlif dokumenter filmlər, sənədli filmlər izləmək məsləhətdir. Və hardan izləyəcəyi əlbəttə ki, sizi mən boş buraxmayacağam bu dəfə. Normalda həmişə videoların aşağısında yerləşdirirəm. Və mən birinci IELTS planında da yerləşdirmişdim. Onları aşağı yerləşdirəsəm və bu planın videosu o planın videosundan biraz fərqlidir. Çünki ordakı linkləri bura yerləşməyəcəm artıq. Fərqli linklər verəcəm. Növbəti qayda ən çox sevdiyim və e, necə deyim, özümü yazda daha çox qiymətləndirdiyim və yazda daha çox güclü saydığım e, taskman və təscil bölməsi haqqında danışacağam. Ümumiyyətlə e, bunlarla bağlı bir çox mənbələr mövcuddur. E, amma tələbələr həmişə çaşışmaş qalır ki, biz hardan başlayaq, necə başlayaq, necə gedək. Çalışıb e, bir çox saytlar var, onları incələmişəm, amma ki Çox link verib sizin beyninizi yormaq istəmirəm. Əslində orada çox link görə bilərsiniz. Məsələn, qrammatika ilə bağlı deyək ki, 6 dənə qrammatikada 6 dənə link görəndə qorxmayın. Çünki orada sadəcə bir günə əslində onları qutara bilərsiniz. Sadəcə onları etap-etap praktikə eləməlisiniz. Və mən həmişə deyirəm, writing-i mən bağlayıram, qrammatikaya, qrammatikanda writing-ə bağlayıram. Çünki qrammatika writingdə praktikə olunmalıdır. Yəni bu əsas şərtdir. Və nə edəcəyik indi? Baxın Biz bilirik ki, 1 və 2-ci tasklardan ibarətdir. 1-ci task və 2-ci taskda bilirik ki, 1-ci taskda 7 növ, 2-ci taskda 7 növ var. Əslində qruplaşdıranda 5-6 növə gəlir çıxır və onların hər birinin yazılış qaydası fərqli olduğu üçün biz onları hər birini ayrı çalışmalıyıq və məsləhətim odur ki, hər dəfə oxumamış yazsaz Məsələn, hər hansı bir sample oxumadan yazsaz, bu sizə mənfi təsir göstərəcək. Əgər siz yaxşı inkişaf etmək istəyirsinizsə, o zaman çoxlu oxuyun və sonra praktikə eləyin. Çünki siz sample nümunələri oxumalısınız və sample nümunələrdən müəyyən cümlələri görməlisiniz. Ona görə də nə edəcəksiniz? Çoxlu oxumaq və ya çoxlu yazmaq. Çoxlu yazmaq yox, bir az yazsa kifayət edir. Amma çoxlu oxuyun ki, onun məlumatlarını tam əldə edə biləsiniz. Deməli, mən Taskuan üçün ə, izahlı videolar bölməştirib bölmələrə yerləşdirəcəm ora. Əslində bu Udemy-dən də var, YouTube-dan da də var vəsait. 1-2 əsas link yerləşdirəcəm ki, buradan siz həm Taskuan-la, həm də task to ilə bağlı normalda dərsdə tapa biləcəksiniz və məsələn deyək ki, task to ilə bağlı line graph öyrəndiniz və sər-vəsər sər. artıq struktura bari başa düşmüsünüz necə yazılmalıdır və onun təkrarı var. Təkrarı üçün sizə bir kitab yerləşdirəcəm. Bu kitabı mən paylaşmışdım və həmin kitab sizə təkrarda çox kömək olacaq və hətta deyim ki, 7 bal alacaq writing-dən zəmanət almaq istəyirsinizsə, o kitab sizə kömək olacaq və qabana da 7 qarantiyə yazacam. Və həmçində tasklu bölməsinə aid yerləşdirədəm və oradan oxuduqdan sonra sizin e, elə bir link yerləşdirəcəm ki, olar sizin hazır müəlliminiz olacaq və necə deyirlər, task üçün isə 2 dənə əsas təkrar kitab var, onu yerləşdirəcəm ora. Həmçində task və taskda bu öyrəndiyiniz qrammatikaları praktik etməlisiniz ki, yaxşı bal yığa biləsiniz. Və növbəticə mənim ən çox toxunmaq istədiyim bölmələrdən biri e, vocabulary, yəni söz ehtiyatı bölməsidir. Ümumiyyətlə belə bir şey deyim ki, Söz ehtiyatı həm yazı, həm danışıq, ümumiyyətlə müxtəlif hissələrə bölünür. Sadəcə mən keçən videomda 504-ün, nə bilim, barınsın, nə bilim, Ramazan lüğətlərini paylaşmışdım. İranlı İran tərəfindən, İranla tərcümə tərəfində azlanmış bir kitab paylaşmışdım. Sadəcə bu da hə, fərqli mənbələr yerləşdirib, həm ə, speaking üçün, həm, necə deyirlər, yazı üçün İndi olaraq ə, söz bazanızı genişləndirə biləcək mənbələr bölüşəcəm və ən əsası odur ki, çalışın ki reading və listening edən zaman, əsasən readingdə çıxan sözləri öyrənin ki, readingdən çıxma sözlər bizə writingdə yüksək bir bal gətirəcək və bu bal sizə həqiqətən də çox lazım olacaq. Ümumiyyətlə bəzən biz readingdə 9, 9 bal alırıq, 8.5. Amma writingdən 6.5 aldıq və ya 6 aldıq. Bilirsiniz bu niyə görədir? 8.5, 9 reading alır. Əslində readingdəki sözləri biz qeyd etsək biz writing-dən 7.7-5 ala bilərik, hətta 8 ala bilərik. Cəcə biz bəzən reading-dəki sözləri öyrənmirik və bu bizə mənfi təsir göstərir. Növbəti isə ən çox sevdiyim bölmələrdən biri speaking bölməsidir. Speaking bölməsində isə mən sizə 3 əsas partın qaydalarını izah etmək istərdim və bunu o bu video salıb bir də eləmək istərdim ki, birinci part əslində sadə mövzular üzründən və 30 saniyə ərzində danışıla biləcək bir partdır. Yəni bu partda sizə verilir e, hobilərinizdə, gündəlik nə işlər görürsüz, həftə sonu hara gedirsiniz? Sadədə çalışın ki, izamlərin verdiyi sualdakı ki, sözlərdən istifadə edərək cavab verməyin, biraz sinonimləşdirin. Əlbəttə bu part çox böyük bir part deyil, sadəcə lakonik və e, qısa olaraq fikirlərinizi çatdırmağa çalışırsınız. İkinci partda isə bizə Normalda bir ə, mövzu verilir və 2 dəqiqə danışmaq, 1 dəqiqə hazırlaşmağı verilir və ikinci parta necə hazırlaşmaq olar. Onun üçün mənim şəxsi bir videom var. Onu aşağı yerləşdirəcəm, speaking bölməsində görəcəksiniz. Aşağıda mən speaking bölməsinin qarşısında onu yazacağam və oradan rahat şəkildə baxacaqsınız. Plan necə qurulur və necə danışılır. 3-cü isə bizim ikinci partın ardəsi, ardıdır və bu partda təxminən 1 dəqiqə 45 saniyə ərzində danışmaq lazımdır. 45 saniyə 1 dəqiqə arası. Və bu akademik bu partda. Yəni bu partda siz çalışdığınız gedən mürəkkəb qrammatika, idiomatik ifadələr falan istifadə edərək collocationlardan istifadə edərək özünüzün necə deyim, baza biliyinizi şou etməlisiniz, yəni göstərməlisiniz. Yəni IELTS biliyiniz kimi çox da çətin bir bölmə deyil. Əslində bu planı digər bölmələrə də tətbiq eləyə bilərsiniz. Məsələn mən proqramlaşdırmaya da belə bir planlar təqdim edirəm, özümcə tərtib edirəm və elə bir formatda qısa olanı hazırlayıram. Elbette bu sade izah bir videosuydu ama necə hazırlaşmaq lazımdır? Hansı saytlardan reading listeningləri bit praktikə eləyə bilərik? Bütün dediklərimi, nə demişəmsə hamısını aşağı və detallı şəkildə yerləşdirəcəm. Ümid edirəm ki, video sizə uğurlu alınacaq ə, və Mənim 1-ci videomdan sonra mənə çox yazan oldu. Sağ olsun tələbələr, həqiqətən də əziyyət etmirən tələbələr çoxdur. Allah onlardan razı olsun və çoxsulunun müsbət fikirlərini aldım və çoxsu da indi yazır və hətta indi də o videonu izləyib A+ bal alanlar var. İnşallah ümid edirəm bu videoda o video kim olacaq və aşağıda verəcəyim linklər sizə mütləq şəkildə kömək edəcək. Əgər digər sualınız olarsa, aşağı e-mail ünvanında yerləşdirəcəm və WhatsApp nömrəm də yerləşdirəcəm. Mənə mütləq şəkildə əlaqə keçə bilərsiniz. Çox sağ olun.